Qazaqlı Aliknoğlu Fuad Muradov saxlanılıb. Paytaxtın Nərimanov rayon məhkəməsi onun barəsində həbs qərarı elan edib. Qərarla Fuad Muradov barəsində 4 aylıq həbs qət imkan tədribi seçilib. Qeyd edək ki, o Baş Mütəşəkkil Cinayətçiliklə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Fuad Muradov hədəqorxu ilə tələb etmədə təqsirləndirilir. Onun barəsinə Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə ittiham irəli sürülüb. Qeyd edək ki, Qazaqlı Alik ləqəbi ilə tanınan Arif Muradov 1-ci Qarabağ müharibəsinin veteranıdır. Ehtiyar hazırda olan polkovnikdir